Azərbaycan bankları koronavirusla bağlı kiçik və orta biznesə dəyən zərəri nəzərə alaraq bəzi əməliyyatlarda onlara güzəşt etməyə razılaşıblar. Fed.az xəbər verir ki, bu barədə kiçik və orta biznesin inkişafı agentliyinin idarə heyətinin sədri Orxan Məmmədov bildirib. Onun sözlərinə görə, Kobiyanın koronavirus infeksiyasının KOB-lara mümkün təsirlərin azaldılmasına biznes tərəfdaşlığı platforması çərçivəsində dəstək göstərilməsi barədə çağırışına qısa müddətdə bir sıra banklar müsbət cavab verib. Artıq müxtəlif banklar tərəfindən bank əməliyyatları, xarici pul köçürmələri ilə bağlı KOB-lara güzəştlər olunur deyə Orxan Məmmədov bildirib. Qeyd edək ki, agentlik koronavirusun biznesə vurduğu zərəri qiymətləndirmək, yaranmış çətinliklərdən çıxış yollarının müzakirəsi, sahibkarların gözləntilərinin və təşviklərinin öyrənilməsi məqsədilə 80-ə yaxın sahibkarın iştirakı ilə görüşlər keçirib. 700-ə yaxın KOB subyekti arasında sorğular aparılıb. Bu görüşlərdə və sorğularda iştirak edən sahibkarlar bildirib ki, əsas güzəşt olaraq vergi və sosial müdafiə ödəmələrinin təxirə salınması, yaranan problemlərinə dəstək, kredit öhdəliklərinin və icara xərclərinin ertələnməsini istəyirlər. Agentlik rəhbəri bildirir ki, hazırda virusun turizm, İctimai yaşa, ticaret, yükdaşıma, logistika sektorlarına, xüsusilə də bu sahələrdə fəaliyyət göstərən kiçik və orta biznes subyektlərinə təsirləri ilə bağlı təkliflər hazırlanır.